Sen bu şey. Orap. Bu stolları bu vaxtı dede baba sədr stolları deyirdiler. Ve aşıklı belə məclislərdə otururlar. Ve deyirlər ki, sədr stolunda əyləşdilər. Xanım, siz məlumat verə bilirsiniz bura, zəhmət olmasa. Ben Gülü Hanım'ın yanında siz dura bilirsiniz. Sen... Sədr stolu mən yazılarımda qeyd eləmişəm, aşıqlar haqqında araşdırma qalmışam və həmin aşığın özlərindən işlemişəm ki, biz sədr stolunda əyləşərdilər, aşıqlar bir bölgüləyəndə. Bax, bunu həmin stolunda, sədr stolu. Bəli, bəli. Sonra burada mesela ocak kurulur, kalacak kış vaxtı. Tam bu şekilde değildi yerdi hem de. Hmm, güzel. Bir de benim güzel kızım. Bak bu dede baba Gürşah mahallede. Demek ki taht kurulur. Tahtın üstüne bak bu sert stolu koyuyorlar. Samovarı da ortasına da çay içirler. Çok dede baba var da çok güzeldi. Yani bu sedir stolu. Gelir yani onu bilmiş olasın. Benim özüm folklorumuzun hem tervatçısıyım hem de araştırmacısıyım. Çok muhteşem. Yani bunu biz bugüne çatdırırsınız da gələn nəsələr görürsən. Gözəl. Çalır hakkında bir məlumat. Yaxından verin. Bu Ağa Məhəmməd Şah Qacarın formasını təsvir edir. Formasını biz de dede Əsgərəcan İctimai Birliği olarak bugün bir kaset programında yer almışlar. Burada dede Əsgər ruhuna salam olsun. Onun ölkənin göylərində göynəyən ruhu şad olsun ki, bugün onun adı burada çəkilir, onun adını daşıyan məclis olaraq bəzisimizi təmsil edəcəyik. Hüsan Səhranın ilə aşıq, nazir, aşıq, nəvi ilə ustaqlar ruhuna salam olsun. Bu tədbirin təşkilatçılarına təşəkkürümüzü bildiririk. Hər il burada davamlı olmaq bu tədbirə şəkilsin. Hər kəsə salam olsun.